Salam, bu gün bizə kim baxırsa və izləyirsə, hamınıza xoş gün, gözəl əhval-ruhiyyə arzulayıram. Yenə də qışa tədarük bir videosu ilə sizin qarşınızdayam. Kim də hazırlayırsa, əllərinizə sağlamlık, kim də yeyirsə, nônus olsun deyirəm. Bu günləri əri şirəsini hazırlamasını sizlerle paylaşıb burulışiram. İstifadə edirəm 2 kq ərikdən. Soyuq su ilə yudum. Sonra isə heçinin tumlarını təmizləyirəm. Doğranmış ərikləri bir qazanın içərinə qoyuram. Qazan daha da geniş olsa daha da yaxşıdır, amma bizə bu gün bu var idi, ona bundan istifadə etdim. Tumlarını atmayın. Əgər şirindirsə, ərik mürəbbəsinin içərinə də tük tükdə çox dadlı və ləzzətli olur. 2 kq əriyin üzərinə 3 litr su əlavə etdim. Bu gün mənim hazırladığım şirə müəyyən qədər biraz qatı alındı, amma daha da duru alınmasını istəyirsinizsə 4 litr su əlavə edin. Soyuq suyu qazanın daxilinə tökürəm. Ağız təmininizə uyğun şəkər tozuna əlavə edin. Mən 3 stəkan 3 armudu istəyən, daha doğrusu, şəkər tozu əlavə etdim. İstər qaz sobası olsun, istər elektrik sobası, ə, orta temperaturda bişirin. Biz elektrik sobası olduğuna görə mən orta temperaturda bişirdim, zəif odda bişirdikdə rəngi müəyyən qədər şəffaf olmur, qaralmış bir şəkildə olur, amma orta temperaturda bişirdikdə isə rəngi daha da şəffaf olur. Qaynara düşərkən və ya qotakı qaynar ikən üzərində ağ köpüklər əmələ gəlir. Ə, ağ köpükləri yığıram. 20 dəqiqə qaynatdım çünki əriq tez bişir. Əriyin qabıqlarını soymadım. Çünki blendərdən keçirdikdən sonra qabıqları heç də görsənmir, içmə səhət də görməzsiniz ki, əriyin qabıqlarını təmizləyəsiniz. Pür şəkliniə gətirmək üçün mətbəx köməkçimdən, blenderdən istifadə edirəm. İstisdi -isti blenderda pür şəkliniə gətirirəm, soyumasını gözləmirəm. Ona görə müəyyən qədər çalışın ki, ehtiyatlı olun. Demək, ərik meyvənin suyu ilə qaynama suyu ilə tamamilə qarışır, belə bir püri şəklində olur. Üzərində qarışdırdıqda yenə ağ köpüklər əmələ gəlir, heç də narahat olmağa dəyməz. Çünki qaynayarkən də yenə köpüklər əmələ gələcək üşərində və onları da təmizləyirəm ki, qətiyyən üzərində köpük qalmasın. Blendordan keçicikdən sonra yenə də qaz sobasının üzərinə qoyuram, orta temperaturda 10 dəqiqə bişirirəm. Daha doğrusu qaynadıram, artıq o bişir, şey prosə qaynadıram. Məsələn, üz istəyirəm sadəcə olaraq qaynadıram. Bu vaxta qədər demək 2 litrlik bankalardan istifadə edirəm, fərqi yoxdur. Siz hansı bankalardan istifadə edirsinizsə edin. Həm dəmir qapaqları, həm də bankaları qaynar su ilə sterilizə edirəm və tamamilə quruduram. Çalışıram ki, bankanın üzərində və yaxud da ki, qapağın üzərində su qalmasın. Ondəyə keçdikdən sonra qaz sobasının üzərindən endirirəm. Bankaların içərisinə şirəni tökürəm və dəmir qapaqla ağzını yaxşıca bağlayıram. Həmişə olduğu kimi bir gün bankaları tərs üzünə, yəni ki, baş aşağı istiqamətində saxlayıram. Sonra isə qışa saxlamaq üçün qaranlıq və sərin yerdə saxlayıram. Bu gündə hazırladığım bu qədər bildiyimi sizlərlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi mənə belə yazmağı unutmayın. Sağ ol daşımıram, yenə də hələlik deyirəm.